Sumqayıtda partlayış hadisəsi baş verib. Hadisə şəhərin 8-ci mikrorayon 27 asayli binasında qeydə alınıb. Hadisə nəticəsində bir nəfər həyatını itirib. İddialara görə o burada tək yaşayırmış. Hadisə yerinə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, hüquq mühafizə orqanlarının əməkdaşları gəlib. Zəng eləyiblər, deyiblər ki, bəs belə hadisə baş verir. Belə bildim, qaz partlaşdırdı. Gəldim, gördüm, yox. Əvvəldə xilas edici işləyirdi. Əvvələ. İddialara görə qumbara patlayıb da, onunla bağlı nəsə deyə bilərsiniz? Yox, heç bir şey. Bilmirəm. Mənlə heç vaxt o barədə heç nə danışmam. Yoldaşıma zəng eləyə bilər telefonda, deyə biz sırası bura gəliyə bilər. Keçinə bilmirək də, polis indi buradadırlar, onlar da soruşur. Tək yaşayır, biz gəliblər, gediblər, baxıblar, o tək yaşayırdın, biz yanında qalırıq. Yanında 4-cü mikrədə qalıblar, biz bilmirik nədən belə olub. Polis çağırıb. Dünən yoldaşım gəlib bura baxıb, danışıb, atayla hər şey yaxşı idi. Dünən hər şey yaxşı idi. Baş verən partlayışla bağlı Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, avqustun 16-sında saat 11 radələrində 1958-ci il təvəllüdlü Truxin Sergey Valentinoviçin Sumqayıt şəhərində yaşadığı mənzildə əl qumbarasının partlaması nəticəsində almış olduğu xəsarətlərdən ölməsi ilə bağlı Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır. Fövqəladə Hallar Nazirliyi Sumqayıt şəhəri 8-ci mikrorayon Koroğlu prospektində 5 mərtəbəli yaşayış binasının 3-cü mərtəbəsində yerləşən mənzildə baş vermiş partlayışla bağlı məlumat yayıb. Bildirilib ki, partlayış baş vermiş mənzilə baxış keçirilərkən 1958-ci il təvəllüdlü Truxin Sergey Valentinoviçin meydi aşkar edilib. Mənzildə aşkar edilmiş döyüş tətbiqinə yararlı 3 ədəd 23 mm-lik mərmi, xüsusi riskli xilasetmə xidmətinin minalardan təmizlənmə üzrə çevik qrupunun mütəxəssisləri tərəfindən zərərsizləşdirilməsi üçün götürülərək kənarlaşdırılıb. Mənzildə yanğın hadisəsi qeydə alınmayıb. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən araşdırma aparılır deyə məlumatda qeyd edilib. Şəmistan Fikrətli Elbrus İsmailov bu gün informasiya proqramı üçün.